Vəsaz İnvestisiya şirkəti adından sizi salamlayıram. Amerika'da maliyyə siyasətinin kongresdə maniyyələrlə rastlaşması, ölkədə siyasi və iqtisadi riskləri artırmaqla yanaşı, Forex bazarlarının dollarında müqavimətlə rastlaşılmasına səbəb olur. Lakin global texniki təhlillərə əsasən dollar indeksi son bir ilin maksimum səviyyəsinin kimi yüksəlməkdə davam edə bilər. Belə ki, avro-dollar məzənnəsi 1 dolar 17, funt dollar məzənnəsi isə 1 dolar 37 sent aşağı istiqamətdə qırarsa, ucuzlaşmaqda davam edəcəyi proqnozlaşdırılır. Qızılın bir ons üzrə qiyməti də 1711 dollara kimi dəyər itirə bilər. Kriptovaluta birjalarında Bitcoin'in son düşüş dalğasının da 40 min dollara kimi ucuzlaşa, dərinləşə biləcəyi proqnozlaşdırılır. Əlavə məlumatlar üçün siz investaz.az/xəbər saytından da istifadə edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırmanızı uğurlar arzulayır.